Hər vaxtınız xeyir olsun. Bugün toyuqlu çox ləzzətli bir yemək resepti bölüşürəm. Bunun üçün 2 ədəd toyuğun sinəyətini 4 yerə kəsirəm. Daha sonra üzerinden nazik kesikler edirəm. Tavanı kereyağla yağlayıram. Toyuq ətini tavaya düzürəm. Ocağın üzerine koyup orta odda her tarafını kızardıram. Üzerine qara istiyor, sövgə göre duz əlavə edirəm. Bir üzü kızardıktan sonra çevirirəm, ikinci üzü de kızarsın. Her tarafı çok güzel kızardı, yağdan çıxardıram. İki diş sarımsağı əzib xırda doğrayıram. Toyuq ətini qızartdığım yağa sarımsağı əlavə edib iyi çıxana qədər 2 dəqiqə qovururam. Üzərinə 250 qram qaymaq əlavə edirəm. Daha sonra bişmiş toyuq ətini sousa əlavə edirəm. Ətirli dadlı olması için üzerine keklik otu səpirəm. Qaynamağa başladı artık. Qapağlı ağzını örtüb 3-4 dəqiqə qaynadıram ki sousun dadı ətə keçsin. Bu qədər artık hazırdır. Soslu toyuq əti ocağın üzerinden alıp bir tərəfə qoyuram. Yanına salat hazırlayıram. 300 gram kələmi tərəvəz bıçağı ilə nazik doğrayıram. Bir qaba əlavə edirəm. Bir ədəd yer kökünü də rəndədən keçirdirəm. Yer kökünü kələmin üzərinə əlavə edirəm. 5 sap şüyüd, 2 sap cəfərini xırda doğrayıram. Üzərinə zövqə görə duz, qara istiot, 5 xörək qaşığı duru yağ əlavə edib bunu gözəlcənə qarışdırıram. Salatı çok güzel karıştırdıktan sonra hazırdır artık. Bunu da bir tarafa koyuram. Bir adet soğanı xırda doğrayıram. Tavaya kereyağı əlavə etmişim. Kereyağı əridikdən sonra soğanı əlavə edib qızıl rəngi alana qədər qovururam. Soğan qovrulana qədər bir ədəd yer kökünü nazik kəsib xırda doğrayıram. Soğanda kızıl rengi alana kadar kavruldu artık.
Üzerine yer kökünü əlavə edib yer köküyle bir yerde soğanı 5-6 dakika kavururam. Yer kökü de çok güzel kavuruldu. Üzerine 300 stəkan isti su əlavə edirəm. 0-2 görə tuz, qara istiyot əlavə edirəm. 1 ədəd bilyon əlavə edib qapaqla ağzını örtüb qoyuram 5 dəqiqə qaynasın. Üzerine 2 stəkan təmiz yuyulmuş qara başaq əlavə edirəm. Karıştırıp kapağla ağzını örtüp bam odda 15 dakika pişiririm. 15 dakika piştikten sonra artık hazırdır. Hazır olduktan sonra servis edirəm. Qaba önce salat əlavə edirəm. Daha sonra qarabaşağı. Üzerine soslu toyuq ətini əlavə edirəm. Budur artık çok mühteşem, ləzzətli yemeğimiz hazırdır. Bu ləzzətli yemeği siz de hazırlayın. İnanın çok beğeneceksiniz, çok dadlı olur. Fikirlerinizi bölüşüp videonu beğenmeyi unutmayın. Yeni videolarda görüşene dek sağ olun.